Gəncədə bir mağaza ikinci dəfə qarət olunub. Hər iki cinayət hadisəsi zamanı obyekt sahibinə külli miqdarda maddi ziyan dəyib. İndi zərər çəkənin maddi ziyandan çox ona mənəvi zərbə vuran şəxsin kimliyi narahat edir. O da indi yəqin ki, aşkarlanar. İzləyək. Gəncə Dəmiryolu Vağzalının ərazisində şəhər sakini Cabir Qasımova məxsus mağazadan uğurlu hadisəsi baş verib. Qapının şüşə hissəsini sındıraraq içəri daxil olan naməlum şəxs və ya şəxslər oradan xeyli miqdarda tütün məmulatları, alkoqolsuz içkilər və qida məhsullarını uğurlayıblar. Hadisə gecə baş verdiyindən mağaza sahibi cinayət əməlindən səhər saatlarında xəbər tutub və dərhal Daxili İşlər Nazirliyinin 102 xidmətinə məlumat verib. Səhər tezlərindən saat 11-12-yə işləmiş təxmini belə. Dedilər ki, mağazinə oğru girib, dağıdıbdılar, aynalar qırıblar. Gəldim, baxdım, gördüm ki, vəziyyət budur, nə bilim, aparıblar da indi. Siqaret aparıblar, nə bilim, kalpasalar götürüb aparıblar, qaviyyət dinadır, saqqızlardır, snikersdir, enerjilərdir. Nə bilim, belə indi, hələ ki, məlum olan bunlardır. Biraz isə bir 1000-1500 manat arası təxmini ziyan dəyibdir. Zərər çəkənin müraciəti əsasında hadisə yerinə gələn Dəmir yolu nəqliyyatında polis idarəsinin Gəncə xətt polis şöbəsinin əməkdaşları zəruri istintak hərəkətlərini həyata keçiriblər. Obyekt sahibinin sözlərinə görə bu sözü gedən mağazada qeydə alınan ilk uğurlu hadisəsi deyil. Bu şey neçənci uğurlu hadisəsidir. Məncə burada buranı elə vəziyyətdir ki, birinə verib çıxıb getmək istəyirəm. Keçən ildə bu sezon vaxtı təxmini belə vaxtları. Belə bir şey gen oldu. Polis əməkdaşları tərəfindən uğurluğu törədən şəxs və ya şəxslərin müəyyən edilməsi istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilir.